mənim bugünkü məclisdə və ümumiyyətlə belə xatirə gecələrində həmişə bir fikrim var, onu bu gün fürsət olur ki, deyim. Belə məclislər bizə onu çatdırır ki, hazır çox sağ ol ki, belə məclisləri burada qeyd edirsiniz ki, yəni bu həyat yoludur, bu yola hamımız gedəcəyik, ölüm Allahın işidir. Kimisi bu yolu şərəflə keçir, ləyəvətlə keçir, kimisi də ki, belə-belə keçib gedir. Vahid rəhmətli bu yolu çox ləyəvətlə, şərəflə, təmiz atmasanla gedib, Allah ona rəhmət eləsin. Şair Rasımın belə bir şeiri var, deyir, ey dost, mənəm, mənəm demə dünyada, ahirət gününü hərdən sal ya da, elə at oynat ki, yıxılanda da, sənə rişdən dilə gülən olmayan. Yaşa öz ömrümü vermə keçəsən, bu yolu şərəflə gələr keçəsən. O necə ömürdü bir gün keçəsən, eşidən olmayan, bilən olmayan. Rasim. Rasim bu dünyada ömür elədir ki, bizim istəyirəm şehrin o axırıcı bədi yadımdan çıxdı. O necə ömürdü bir gün keçəsən, eşidən olmayan, bilən olmayan. Mən gedəm yerimə gələn olmaya. Bak, belə bir şeydi. Onun axırıcı bəndi belədir ki, Rasim, mən gedəm yerimə gələn olmaya. Bugün Vahidin yerində, bugün Vahidin mənzilində çox gözəl övlətləri qalıbdır. Allah onlara can sağlamdır. Allah onlara kömək olsun. Biz insanlar da, biz Vahidin sənək yoldaşlarıdır. Vahidin çox gözəl qardaşları Sabir, Cabir, o birlərin adını bildirəm. Allah onlara can sağlamdır. Mən ilə bilirəm ki, Vahidin onların yolunu sağlayırlar. Allah onlara da can sağlığı versin, Allah rəhmət eləsin. Bugünkü məclisi təşkil edənlərə də eşit olsun. Sağ olun. Mən bizim hörmətli ahmədəkimiz Vasif Məmməliyev dedi ki, Vahid Abdullayev bizim evin, bizim ailənin ən yaxın bir üzvüdür. Və o ailənin bir nümayəndəsi də bizim tarixən qardaşımız. Öz 11 sinirli sələfli tarihlərində iki vahidi, bir sıra görkəmli xanəmləri müşahidə edilmiş, oxutmuş və bir avasitə Vahid Abdullayevdən sırf dostluq ələqələri saxlayan Mahmud Məlimizdən dəvət edən mütəfəni. Buyursun Mahmud Məlim. Hamınızı salamlayıram. Çox sağ olun ki, bugünkü gündə Vahidin dostları, sənət dostları, ən yaxın adamlar, ailəsi bu məclisdə işlərdir. Vahid doğrudan da çox bir qəlib adam idi rəhmətli. Gözü tox idi. Ehtiyacı vardı, amma gözü tox idi. Biz uzun müddət meydanda olmuşuq. Bir dəfə mənə deyir ki, Vahid, sən bu toyu necə danışmırsan? Mən nə verəcəksən? Bizim aramızda elə söhbətlər olmayıb dedi. Nə olur, Allah bərəkət versin. Azdan az, çoxdan çox. Ona görə Vahid ilə mənim münasibəti belə o səmimi, o gözü topluluqdan başlayıb. Mən də belə zaman, çünki zərqələrimiz zərqələrlər. Biz də nə verir, bən müşriqə Allah zərqət versin. Vahid böyük sənətlərdir. Vahid haqqında hörmətli bizim musiqilərimiz danışdılar. Ona sənətini, insanlığını, buna ən çox danışmayacağım, hamısı deyil. Bu məclisdə böyük sözlərini dediyim. Mənim də böyük sözüm o ki, Vahid bizim ailənin yüzüstünü də Hacı Vasim qardaşım danışdı. O bizə çox yaxın yaxınlıqdan idi. Hətta bizə gələndə deyirdi ki, sən keç oynayam, mən bu ailənin bir üzvüyəm. Yəni ki, bir doğma kimi biz onu ev edəndə qarşılıyorduk. Bugünkü günüm, bu biraz üzüstüdən harçaya çıxdım, biraz əvvəl olmalıydı. Neysə, hörmətli prezidentimizin yasin anları verir, biz bu tədbiri biraz geriyə çəkdik məsləhətlə. Nəhayət ki, bugün alındı. Bugünün alınmamında mən özümə borc bildim. Həyat yoldaşı Kamil Afanın məlimimiz dərdəşdi. Məni bir böyük kimi, bir aksakal kimi mənə öz türeyini aşırı dedim ki, mənim də cümanım ancaq Vahid Pəyəsiyyəmə gəlir. Çünki burada daha ünsiyyət daha yaxşıdır, hamı bir-birini görür,
hamıyı birbirine eşitir. Bu da gelen musiçileri ben hamısını salamıyorum. Çok sağ olun ki profesörüm benim. Ne şehirler çiğin çiğin eşit vahidine. Hem bir bizim bahadır bu. Vahidi kürde hanıdan bir nefer vahidin dostu değil. Ona sadık olan adam bahadır ben dostum. Yer olsun. Teşekkür ediyorum. Ona ibadet çok sağ olun. Evet, kaderliğime kurdum. Bir de sen çabuklar. Şehirde kanun mühendik var mı? Hristiyan. Ama vahidin kaderliği de hiç. Kime demiş ki, hamayı bu mecliste işte. Sağ olsun. Gel mesela kendim bana demiştim bu duyduğumu, kendim bilmeden sen gel oraya dedi. Ki kardeşim yüz istemeyi maşından adam vuruyor. O adam vermedi dedi, onu görmek gelebilir mi? Bu göre dedi, sağ olsun sevmiş bana geldi işte, rahatsız verdim, sağ olun. Burada gelmedim, hacı sana böyle teşekkür edeyim, bu ülke günümüze terk edelim. Bizim meclisimizde çok güzel, enerjiler, konularımız vardı. Hele meclisimiz, düğün var ki, Bayan'da geçim başarı, nöbette bizim görüşlerimiz, hoş tersiratlı. Allah vahide rahmet eylesin, Allah onun babalarına can sağlığı versin. Vahide demişim, mükemmel torunda ben parçalayacağım. Allah koysa, inşallah. Başka da onu görmüyoruz. Ya can sağlığı, Allah vahide rahmet eylesin, vahide hemşe kalbimizde yaşayacak. Sağ olun.